Ne garip, ne tuhaf bir tenakuzdur ki karanlık geçmişlerinden utanmayan, insanlığa musibetten başka bir şey sunmayan, ülkelerin tarihin hiçbir devrinde olmamış, yaşanmamış ve sadece yalan temel üzerine inşa edilmiş soysuz propagandalara maruz kalıyoruz. Türkiye'nin Milliyetçi Hərəkat Partiyasının sədri Dövlət Baxçalı, Xalqların Demokratik Partiyasının dırnaqarası erməni soyqırımını dəstəkləyən bəyanatını sərt şəkildə tənqid edib. Partiyasının deputatları qarşısında çıxış edən Baxçalı, HDP-nin bağlanmalı olduğunu bildirib. Hələ də HDP-yə dəstək olan varmı? Bu qədər səs topladı deyə köksüz varmı? Bu terror agentliyi fəaliyyətlərini hələ də davam etdirə biləcəkmi? HDP-nin qapısına möhür vurulmalıdır. Bu partiya görüntülü qanlı şəbəkə bağlanmalıdır. Bunlardan heç kim siyasətdə olmamalıdır. Millətimizə soyqırım etdi deyənlər Paşinyan istefaya getdi. Buyurun, çox yaxşı bildiyiniz dağ yoluyla Ermənistana gedin. Bu milləti sevməyəni sevmərik deyə partiya sədri əlavə edib. Dilinin diline kalbine yakış yaklaştır. Dilinle söyle.